Senin yanında özümü lan uşak kimi hissedirəm. Bundan sonra mən sənin həm ananam, həm də bacın. Sənsə... Mənim həm qardaşımsan, həm də atamsan. Yaxşı. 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 Mən gedim, işim var. Birazdan görüşərik. Get. Ağır əli var, oxşuyur, qardaşına oxşuyur. Üzür, zat istəmə. Narahat olma, kül qabıdır da. Utanmırsan sən heç? Hə? Budur sənin sevgin. Mən də deyirəm, Teymur niyə mən axtarmır? Ay qız, o şeydir... Narahat olma. O kimdir, çox yaxşı bilir. İlhamın zeyninizi bilirsiniz də. Əclav! Arxamıza da gəlmə. Gələn, gedən vurur. Tükürür, döyür. Öl! Neyledin sen? Bunu çoktan eləməliydim. Hayat, gel gidelim. Hiç yere gitmeyeceksen. Menden oyun oynadın ha? O buradaydı. Bana yalan deme. Burada olsaydı burada olardı. Dedim ki buradaydı. Ben özüm getirmişim onu bura. Ve sonda haradadır? Ben bilmirəm. Bilmirəm. Kaçabilirdi buradan. Yox, buradan qaça bilməzdi. Altay. İkiniz də bir-birinizi görmək istəyirsiniz. Mazil mənim vaxtı deyil. Nə yaxşı ki, sizi ayrılanca vaxt olub. Kaş sizin yerinizə indi mənlə aydan olaydı. Bir saniyədə onu buraxmazdım. Hər anın qədrini bilin. Qoruyun bir-birinizi. Səni başa düşmədim, bala. Hara aparırsan uşaq? Murad, yaxşı fikirdə apar. Rasim əmi, sualın cavabına Rəşad verdi. Əgər Rəşad qələt elədi, ölsəm də mən buna imkan vermərəm. O qız Rəşadın olduğu kimi, həm də xəyalən qızıdır. Yəni uşaq təhsə sizə aid deyil axı. Rasim, Murad düz deyir. Sən kiri görür, Murad düz deyir, baş bilən olur burada. Ata, bəsdir də, qoy, aparsın, geçsin. Heç bax, bu qız bu qapıdan bir dəfə çıxacaq, ərə gedəndə. Ay ata, qoy, aparsın,
Rəşad da biraz özünə gələr. Rəşad nədə özündən gedib bəyəm özünə gələ? Gəsin bir istəkən su içsin. Mən nəvəmi heç kimə verəndə öyle. Firuzə xala, siz bir söz deyin. Murad, nə deyim bala? Bura bax, qonaq kimi bir sözüm yoxdur. Dayısan, nə olar? Aparıb gətirə bilərsən. Amma həmişəlik, heç vaxt. Onu yadınızdan çıxardım bir dəfəlik. Bu boyunu yerə soxun eləsən. Sən nə danışırsan? Necə yəni qəstənin öldürülüb? Analizlərin cavabı belə göstərir. Zəhərləyiblər. Sən onun həkimisən! Fat! Fat, sakit ol! Fat. Mən ona iynə vurmamışam. Sakit olun. Niyə sakit olun, ha? Xəyalən öldürüblər, hə? Qəstən öldürüblər. Kim eləyib bunu? Kim eləyib bunu? At əlindən silahı. Onsuz da ölürsən. Biz səndən bir yerdə öləcəyik. Hazırlaş. Teymur, harada ölüm sen? Tez ol yanıma gel. Tez. Mən niye çağırmısan? Yoxsa ağlayanda başını dizimin üstünə qoyacaqsan? Hı? Əksinə. Ola bilər sən ağlayasan və başını dizimin üstünə qoyasan. Çox gülməlidir. Qoy biraz gülüm. Sadiq həyatı sevdiyinə görə qaçırtmayıb. Öldürmək istədiyinə görə qaçırdıb. Doğrudan? Sən də buna inandın, hə? Niyə inanmayım ki? Sadiq mənim həyat yoldaşımdır. Sevməyəndən sonra olsun da həyat yoldaşın nə olacaq ki? Doğrudan. Sadiq mənə sənin yanında evlənməyi təklif eləyib. Sən də şahidimiz idin deyəsən, hə? Çalış bir də məni özümdən çıxartma. Ged özünə, nə bilim, iş tap, bir iş gücün olsun, bir ərin olsun. Ay yazıq, ay bədbəxt. Nuş olsun. Sizin evliliyiniz uzun çəkməyəcək. Bunu da mən deyirəm. Bandit! Bandit! Şey,
qaytarsınız. Həkimə çağırın, həkimə. Nə deyirəm? Nə deyirəm ona nə? Mənim həkimimə. Elə bilirdim ki, bir də səni görə bilməyəcəm. Yaxşı ki, qayıtdım. Nə danışırsan? Ayağım getmişdi. Ürəyim burada sənin yanındaydı. Mənim də ayağım buradaydı. Ürəyim səndən getmişdi. Əsasdır ki, bu dəqiqə ürəklərimiz bir yerdədir. Fidan. Bundan sonra ürəklərimizi öz başına buraxmayaq. Qoy da sənin dediyin kimi həmişə bir yerdə olsunlar. Olsunlar, nə deyirəm. Neynirsən? Bugün mənim üçün ən gözəl günlərdən biridir. Ona görə də istəyirəm ki, bir yerdə şəklimiz olsun. Olsun. Həm də ki, bəzilərinə dəs vermək lazımdır. Baxın. Fuad, bəsdir. Özünə elə al. Yaxşı ki, bu məsələnin üstü açıldı. Bibi, bunu eləyən əlimə düşsə, mən onu ölümdən bətər eləyəcəm. Əlinə düşsə, nə eləyəcəksən? Öldürüb gedib türmədə yatacaqsan? Mənim bacım qara torpaqda yatır. Sən nə danışırsan, Bibi? Fuad, mən səni başa düşürəm. Sənə söz verirəm. Söz verirəm ki, qatil kimdirsə mən onu tapacağım. Bugündən axtarışa verəcəm. Sən sakit ol. Sən evə get. Mən o qatili tapacağım. Görərsən, mütləq tapacağım. İndi get. Get evə. Hər şey açıldı. Bilsələr ki, bunu mən eləmişəm, Fuad məni öldürəcək. Heç kim heç nə bilməyəcək. Özündə şübhələ aparma. Məsələnin üstü açılsa, səni də satacam. Sənə dedim ki, özünü şübhələ aparma, ağzını da yum. Həkim! Həkim! Tez ol! Tez ol, gülləni çıxart! Ardım ölürəm! Teymur, bu çox... Tez ol! ...riskdir. Əməliyyat xəstəxana şəraitində olmalıdır. Saqqal, doktor, həkim, sən şeylə, qulaq as, kamanda mənimə, qulaq as. Yaxşı, tez ol. Amma yenə də deyirəm. Deyirəm. Bu çox risklidir. Həkim! Həkim! Bərgül! Yaxşı, yaxşı. İşdirəm. Bərgül! Sənə deyirəm, tez ol! Yaxşı. Əgər mən olsam, sənə vəsiyyətimdir. O həkimi öldürürsən! Seyid, narahat olma. Narahat olma, Seyid. Onsuz da eləyəsiydim. Sən, tez ol. Uşaq, tez ol. Uşaq. Tez ol. Uşaq. Uşaq. Uşaq.
Yaxşı. Bu saat biraz ağrı verəcək. Amma narahat olma. Temur, bərk yapış. Yapış. Yavaş, yavaş, yavaş. Yavaş, yavaş. Mən niyə vurmadınız? Çünki ölüm səndən çox kamandara yaraşırdı. Atama da yaraşdırırdınız. Ona görə onu öldürdünüz. Kəş atanın ölümü mənim əlimdə olardı. Amma olmadı. Həyat, mən səni görəndə elə bil ki, aydını görürəm. Amma mən adamı heç kimdə görə bilmirəm. Bütün günahlar kamandardadır. Bir de sizde. Bilirəm. Çox səhvim olub. Amma mən sənin atanın pisliyini heç vaxt istəməmişəm. Yalnız sevmişəm. Neyse, çık git. Bu dakika gitmeye yerim yoktu. Nece yani? Sadık beni her yerde aktarır. Ayana niyə ağlayır görürsən? Yəqin köpü var. Biraz yuxarı tut. Əz, yaxşı da, yox. Yuxarı tut. Əz, götürməyim bir boynuma gör, nətəri sakitləşir. Buna nə olub? Baba olub. Buna... Yaşadın axırı necə olacaq? Bilmirəm, qızım, bilmirəm. Uşağı qəbul eləsə, xəyaləni yadından çıxardır. Yazıq Rəşad. Heç düzəlmir. Yaxşı da. Pis-pis danışmayın. Bilirsiniz ki, babası kimi kövrəkdir. Can, ağlama, ağlama qızım, ağlama. Nənən ölsün elə, nənən ölsün. Hamısı onun günahlardır. Bugün görüşməyə vaxtım var. Bədəni sağlamdır. Ona görə də əməliyyat rahat keçdi. Hayıf. Necə? Yəni deyirəm. Ölümdən canım qutardı. Nə vaxt özünə gələcək? Birazdan ayılar. Yaxşı. Gəl. Gəl, axsaqqal, gəl. Özün gedə biləcəksən də. Narahat olmayın. Kapını yaxşı ört. Yaxşı. İndi necə olacaq bəs? Həyatı kim qaçırda bilər? Kamandardan başqa ağlıma heç kəs gəlmir. Onda gedək evinə.
Yox. Kamandar həyatı qaçırdıb evinə aparmaz. O da düzdür. Həsrətdən xəbər çıxmadı. Axtarırlar. Alo. Hə, Həsrət, nə oldu? Hara? Hə, bildim, bildim. Yaxşı. Tapılar yerini. Hə, sür gedək. Qulaq as. Sən bugün bizə gəlməsən yaxşıdır. Niyə? Kamandar bizdədir. Nə olur? Vurulub, vurulub. Heyf, çox heyf. Pis oldun, ha? Hə, pis oldum. Ölmədiyinə görə pis oldum. Qulaq, doğrudan o ölsə sən pis olmasan? Hə, nədir? Atam olduğuna görə pis olmalıyam? Hədə, ata. Səncə, bizi dünyaya gətirən qadını öldürən kişi ata demək olar? Kim deyir mən öldürməmişəm? Bəs onda kim öldürüb? Başım çıxmır. Bu həmin o qız deyil. Xəyal öləndən sonra işdən çıxdı. Həkim dedi, olmaz yani, telefon zaten. Həkim qələt edir. Telefonu ver. Nəfəl, mənə niyə mesaj göndərir? Mənə şəkil çəkib göndərir. Yaxşı, nəfər, yaxşı. Şeydi. Mən sənə də göstərirəm. Şəkili necə çəkərlər. Komandir, yəni, mən elə o vaxtdan demişəm, bunlar bir-birinə yaraşmır. Fillə qarışqa. Yəni, komandir, həkim dedi, pozitiv olmaq lazımdır. Həkim yenə qələt edir. Bildin? Həkim. Ruslan, zəhrim ağır. Haradasan?
Bilmirəm hansı cəhənnəmdəsən. Tez ol. Həyat hardadır onu tap. Mən bilsəydim sənə niyə deyirdim ay axmaq. Tez elə. Ay qız. Bu dəqiqə mənə hər şeyi danışacaqsan. Nəyi? Xəyaləni sən öldürmüsən, hə? Xəyaləni... Yox. Yalan demə! Sən öləcən, səni bir günə salaram ki, əlimdən sağ qutara bilmərsən. Bırax məni, yalvarıram. Bırax məni! Yaxşı danışacam, bırax məni, yalvarıram. Ehtiyatlı olmaq lazımdır. Əsas həyatı qutarım, öz həyatım işinədir. Sən yenə də ehtiyatlı ol. Mən həyatımı da özümü də qoruya bilərəm. Sevə-sevə adam da sevməyə. Teymur. Adam həm cinayətkərdir, həm xəyanətkər, həm yalancı. Anaya bir dərman əsəb vaxtında. Fidan, sən bilirsən ki, mən biraz kobudam. Biraz. Yaxşı, çox. Bax, indi cümlə tamamlandı. Mən sənin yanında olanda az da olsa kovuqluğum gelir. Senden danışanda seni incitmemek için cümleler seçirəm. Bugün de üç söz tapmışam. Üç söz? Mənim ailəm olarsan. Ayda. Mənim ailəm tək sən olmuşsan. Mənə niyə yetim qoydun? Ata kimlə danışırdın? Danışmağa kim var sən üçün? Aydanla. İltifat, adam itəndən sonra daha çox darıxır. Kəş. Kəş sağ olaydı. Bir dəqiqədə onu bıraxmazdım. Yaxşı. Atay, onu da istəyirəm sənə bir dənə xəbər verim. Nə xəbər? Deyirəm, bəlkə itə
bitirmezden kabak danışmak istiyorsan. Ne olup ki? Altay. Çamandarı vurublar. Danış! Duhun çatır, yalan danış. Bilirim. Öldürersen. Ay sağ ol. Ben vurmuşam iğneni. İstemem. Ne? Sen bunu nece eledin ha? Senin buna nece elen geldi? Vurmasaydım öldürecektiler. Kim? Hekim, hayalen hekimi. Yaxşıyam. Sizə tibb bacısı tibb bacısı gətirmişəm mən də. Bunu səndən kim istədi? Həkim dedi ki, siz elə tam sağalmamısınız ona görə. Bacım ölü be bacım! Bu kız... Hardansa bana... tanış gelir. Yani bu kızın bu evde ne işi var ki? Sadiqə səndən başqa ziyan vuran yoxdur. Onun sənə aidiyyatı yoxdur, biz özümüz bilərik.